Yeni bir xəbər var. Qısa şəkildə həmin xəbəri diqqətinizə çatdırım. Daha sonra isə digər müstəvilərdə də danışacağıq. Bakı şəhəri Səbail rayon məhkəməsində Dövlət Təhlükəsizlik Xidməti müstəntiqinin Hüseynzadə barəsində verilmiş vəsatətinə baxılıb. Bu barədə məhkəmənin qərarı ilə Hüseynzadə barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib və iş materiallarına məlum olur ki, uzun müddət gizli müşahidələr aparmış həmin şəxs 2023-cü ilin noyabrında xarici dövlətin Azərbaycandakı diplomatik nümayəndəliyinin Bakı şəhərində olan inzibati binasına silahlanmış vəziyyətdə terror aktı törətmək üçün soxulmağa cəhd göstərib və Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində cinayət başında saxlanılıb və tərk silah olunub. Həmin şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb ki və dediyimiz kimi bu barədə də ilk xəbəri Qafqaz İnfo yayıb. İndi isə biz APA-ya istinad edərək həmin məlumatı təqdim etdik.